İsmailada 2 gün əvvəl həyat yoldaşı ölən kişi intihara cəhd edib. Refransız Qafqaz İnfoyasına adlı xəbər verir ki, 44 yaşlı Əliyev özünə bıçaqla müxtəlif dərəcəli bədən xəsarətləri yetirib, o xəstəxanaya çatdırılıb. Bildirilib ki, Əliyevin arvadı 2 gün əvvəl şəkər xəstəliyindən vəfat edib, o ailəsindən itkiyə, dözməyərək intihar etmək istəyib, uzun illərdir evli olan cütlüyün övladı olmayıb.